başa düş. Talihinden küskün değilim. Talihten küskün değilim. Neyleyim? Kismetim budur. Ömür kaynayan lavadır. Diri diri seni udur. Bostanımda zehir bitti. Ümidin ayağı sındı. Yer çekildi ayağımdan. Ruhumun dayağı sındı. Xəbər gəlmir itənlərdən, bir yolluq əlini çək, get. Aman yoxdur dirilərdən, daşı ətəyindən dök, get. Dostanışa bel bağlama, yoxsa könlün saç düşəcək. Bu dünyanı ya başa düş, ya başına daş düşəcək. Bu dünyanı ya başa düş, ya başına taş düşecek.